bir pasient üçün çəkilən əziyyət bir nəfərin əziyyəti deyil, komandanın əziyyətidir. Bilirik ki, müğənnilər səhnədə musiqiçiləri, aparıcılar operatorları, montajçıları, həkimlər isə tez-tez bu komanda işidir deyərək əməliyyatda iştirak edən həmkarlarını tərifləyirlər. Sizcə bu səmimi bir təşəkkürdürmü, yoxsa həmrəyliyi qorumaq, heç kimi incitməmək üçün deyilmiş diplomatik bir ifadədirmi? Yox, elə bir ifadə yoxdur. Doğrudan da həkimlik bir komanda işidir. Yəni, deyək ki, bir invaziv kardiyoloq tək başına nə bir angiografi eləyə bilər, nə bir stent implantasiya eləyə bilər. Mütləq bunun komanda şəklində olmalıdır. Hər hansı bir xəstəni angiografiya elədikdə və yaxud da ki, bir əməliyyat elədikdə mütləq şəkildə bu komanda ilə konsultativ məsləhətləşmə olmalıdır. Ən doğru pasient üçün nədirsə, o qərarı birgə verilməlidir. Ona görə də mən hesab edirəm ki, istər ali təhsilli, istər orta tip personalı, kiçik tip personalı da birlikdə bu komanda işidir. Yəni, bir pasient üçün çəkilən əziyyət bir nəfərin əziyyəti deyil, komandanın əziyyətidir.